Salam, 8-ci siniflər üçün olan böyük summativ qiymətləndirmə 2, yəni BSQ 2-dən olan ingilis dili suallarının doğru izahları və cavabları ilə tanış olaq. Kanala abunə olmamısınızsa, abunə olmağı unutmayın, çünki 8-lər üçün faydalı yeni videolar yenə gələcək. Birinci suala baxırıq. Birinci sualda remote sözünün düzgün definition istəyir. Remote control sözündən bilirsiniz, uzaq deməkdir. Uzaq, uzaqdan, kənar mənası var. Deməli, far apart, elə far da bilirsiniz ki, uzaq deməkdir, kənar mənasını verir. Ona görə doğru variant olur B variantı. 2-də verilmiş sözün sinonimini istəyir. Fault'un mənası günah, səhv deməkdir. Məsələn, question sualdır, answer cavabdır, reply cavab verməkdir. Fault, səhv, qüsur, mistake də səhv deməkdir. Cavab A variantı. Üçüncü sualda bizdən uncountable, yəni sayılmayanlara istəyir. Bilirik ki, sayıla bilən ismlərin qarşısında isə an artikli olurdu. A flower sayılır, gül deməkdir. A forest meşə sayılır, a robot sayılır. Furniture və happiness, mebel və xoşbəxtlik sayılmır. Uncountable olaraq doğru variant olur B variantı. 4-də sifətin doğru üstünlük dərəcəsini soruşur. Deməli, in the world deyir, yəni Z-dən bilirik ki, bizə üstünlük lazımdır. Şərtdə əslində dərəcəni soruşur bizdən. Z artiklindən bilirik ki, bizə üstünlük lazımdır və qabağında most olmalıdır. Çünki dangerous çox hecalı sözdür. Ona görə cavab C olur. 5-ci sualda isə düzgün variantı soruşur. Blok sayıla bilən cəmisimdirsə, FU-dan sonra cəmisim olardı, blocks olardı. C-də a little deməli sayılmayan ismi göstərir. Çünki mənası biraz deməkdir. Diris ağaclar sayıla bilir. Ona görə C-də yanlışdır. FU sayıla bilənlərlə olur. Bilet isə sayılmır. Cavab oldu B variantı FU plus cəmisim. 6-cı sualda əgər evdə sevimli heyvan deməli saxlayırsansa, onun üçün məsuliyyətli olmalısan. Olsan yaxşı olar. Must ən yaxşı düz gəlir, amma burada shouldda da problem yoxdur. Cavab elə 1 və 4 olacaqdır. 7-ci sualda verilmiş sözün tərcüməsini bizdən istəyir. Inhabitant-in mənası sakin deməkdir, yəni yaşayan adam, şəxs. Rucksack çanta deməkdir, bel çantası. Dal sıxıcı, darıxdırıcı deməkdir, bu şəkildə. 8-də make-up sentence deyir. Birinci mübtəda gəlir, we, sonra modal verb, should, sonra fail, protect və sonra tamamlıq our nature. Bu formada tapmaq olar. 9-cu sualda isə bizdən düzgün formanı istəyir. Neither nor, both and falan olanda, daha doğrusu neither nor və either orada. İkinci mübtədaya baxırıq. My father təhdədirmi? O zaman else olacaqdır. Çünki he, she-də feil s qəbul edirdi. Both and-in xəbəri hər zaman cəmdir. Both and var deyə bizə have lazımdır burada. Not only but also da sağdakına, yəni ən sondakına baxırıq. His friend təhdədir. Burada takes part olur. 10-cu sualda sifət plus to-lu feil olurdu. To be, daha doğrusu to be sifət feil olurdu. It is difficult deyirik, çətindir deyiriksə it apostrof s. 2-də mən onun rəngini xoşlayıram. Its color deyirsən onun rəngi, onun olmalıdır. 3-də nədir problem? Aha, sağda. I advise you to watch it. İstəyirəm ki, onu izləyəsən. Onu. It olmalıdır. 11-də düzgün relativ pronoun istəyir. Velosiped təhdədir və cansızdır deyək. Buna görə who getməz. Zət olacaqdır. 2-də bu George-dur. Kimin ki qardaşı iki isim arasında whose olacaqdır. 3-cüdə isə we had fish and chips. Bizim balıq və chipsimiz var. Cansızdır. Bu da who olmaz. Cavab which olar. 12-ci sualda düzgün definitionları bizdən istəyir. Accidental, yəni təsadüfüdür. Deməli, not on purpose olacaq burada. Artificial, suni, yəni təbii olmayan, not natural. Perishing mənası isə deməli, ölmək, tələf olmaq idi. To die düz gələcək bura. Deməli, spacious'ın mənası nə idi? Geniş idi bu. Very large olacaqdı. Ruin isə məhv etmək, körlamaq, xarabə qoymaq mənası var. Bu şəkildə qruplaşdıra bilərsiniz. 13-cü sualda passive voice çevir deyir. Nə demişdik? Tamamlıq gəlib olur mübtəda vəzifəsində. O yeni maşını aldı, yeni maşın alındı. Gətirək, qoyaq mübtəda yerinə. A new car. Keçmiş zamandır was. Feilimiz
Buying'dir. Yəni bought olacaqdı yenə. A new car deməli was bought by him previous last year olsa da olar, olmasa da. Bu şəkildə. Planşetə görə xətt əyri düşdü. Yəqin ki, oxuya bildiniz. A new car was bought by him last year. 14-cü sualda görək vəziyyət necədir? Sən zibili zibil qabısına atmasan yaxşı olar deyərsən. Had better. Daha doğrusu zibil qabını atsan yaxşı olar deyirik. 2-də deməli nədir problem? 2-yə bir saniyə. Aha, bu da would razı olacaqdı. Sən biraz istirahət etməlisən deyir. Yəni üstünlük verəsən deməli, etsən yaxşı olar deyəcəyik. Would razı olacaqdı. Və would preferdən sonra to gəlirdi həm də. 3-də isə deməli necə olacaq burada? Would prefer belə to'lu gəlir. 15-ci sualda, daha doğrusu 15-in birincisində mətn nə haqqındadır? Mətnə baxdınızsa, the importance of education, təhsilin vacibliyindən söhbət getdi. İkincidə, to give something to somebody or make it available for them to use. Yəni birinə nəyisə vermək, kiməsə nəyisə vermək və onu onlar üçün istifadəli şəkildə make it available, uyğun etmək. Nə edirsən? Təmin edirsən deyək ki, yəni provide, realize, başa düşmək, develop, inkişaf etmək, etdirmək, survive, sağ qalmaq. Kanala abunə deyilsinizsə, abunə olmağı unutmayın, çünki irəlidə sizlər üçün faydalı videolar yenə gələcək. 3-cü sualda, what does underline it prefer to? Deməli, altına xətt çəkilmiş it nəyi əvəz edir? Təhsil vacibdir, çünki o yaxşı edir deyirsə, nə? Təhsil. Cavab burada education'dır. Və 4-cüdə, sonuncuda deyir ki, write uncountable nouns from the text. Mətndən sayılmayanları seç, yaz deyir. Mətndə nə var sayılmayan? Altına xətt çəkməyə çalışaq. Knowledge var. Bilik deməkdir, sayılmır. Sonra deyim sizə vaciblik var, importance sayılmır. Daha sonra deyim sizə future sayılmır. Belə əziz şagirdlər, hər birinizə uğurlar olsun. Növbəti videolarda görüşənə qədər.